Bu korrupsiya baş alıb gedir. Hörmətli Ali Başkomandan, korrupsiyanın qabağını alın. Polad Həşimov şəhid olanda mən özüm könüllü ərzəmlə daxil olmuşam orduya. Kanalımıza 2-ci Qarabağ döyüşlərinin qazisi Cəlləbad rayon sakini Məmmədov Qurban Əlfağaoğlu müraciət edərək bildirir ki, o dəfələrlə rayon icra hakimiyyətinin icra nümayəndəliyinə dolanışığı ilə bağlı çətinlik çəkdiyini, döyüşlərdə yaralandığı üçün əməliyyat olunduğunu və bu səbəbdən də işləmə qüvvəsinin olmadığını və 2 az yaşlı övladının olduğunu bildirir. İcra nümayəndəsi isə ona cavab olaraq döyüşə ağın olub getməzdin dediyini deyib. Qazimiz Cəllabadda korrupsiyanın baş alıb getdiyini bildirərək ölkə başçısına müraciət edir. Hörmətli Ali Başkomandanımız, buradan sizə səslənirəm. Mən Cəllabad sakini Məmmədov Qurban Əlfağoğlu, özüm qaziyəm. Dəfələrlə Cəllabad icra nümayəndəsinə şikayətlərim olub. Sentyabrın 28-i döyüşə daxil olmuşam. Dekabrın 26-sı təxris olmuşam. Səfərbərliklə öz könüllü ərzəmlə daxil olmuşam özdə səfərbərliyə. Buradan sizə üzümü tutub deyirəm, hörmətli Ali Başkomandan. Mən dəfələrlə icra nümayəndəsinə şikayətlərimi bildirmişəm. Mənim 2 az yaşlı körpə uşağım var. Təhsilindən qalıb, 1-ci sinifə gedir. Yaxşı, icra nümayəndəsi də mənə deyir, gedibsən, Cəllabadın icra nümayəndəsi mənə deyir, gedibsən, getməyidin. Ağlım vardı, getməyidin. Yaxşı, mən gəlirəm, mən bələdiyyəmizə, kənd sovetimizə, hamısına şikayətimi bildirmişəm ki, mənim dolanışığım çox zəif dərəcədədir. Necə zəif dərəcədədir? Özüm işləmirəm. Əməliyyatdan çıxmışam. Ayağıma 20 dənə tikiş atıblar. Sol ayağıma 20 dənə tikişim var ayağımda. Yaşat fondu tərəfindən əməliyyat olundum. Əməliyyatım uğurla həyata keçirildi. Şükür Allaha, bugünkü gündə, yəni, var. Əməliyyat oldum, çıxdım əməliyyatdan. Hörmətli Ali Başkomandan, gənə də dəfələrlə sizə üzümü tutub deyirəm. Düzdür, bizə təziyyələr görsədir. İcra nümayəndəsi, kənd səviyyəti, obursi, bubursi təziyyələr görsədir ki, bunu siz, hörmətli Ali Başkomandana deməyin. Necə mən deməyim? Mən dərdimi necə deməyim? Mənim 2 az yaşlı körpə uşağım var. Dolana bilmirəm. Neyin əməliyəm? Hörmətli Ali Başkomandan, sizə üzümü tutub deyirəm. Dolana bilmirəm. Bu korrupsiyanın qabağını alın. Rüşvətxor, biz rüşvətxor deyilik. Məndən rüşvət istəyirlər. Hansısa bir işi görməyə rüşvət istəyirlər. Hardandır məndə bu? Yoxdur, imkanım yoxdur. Mənə deyir, gətirsən mənim qabağıma 5-6 min qoy ginəm, mən sənə hansı işə istəyirsən göndərim gedişdə ginəm. Mənim hardadır pul? Mənim 2 az yaşlı uşağım var. Gələcəyin hərbiçisin böyüdürəm. Yaxın ki, özüm vətənpərvər oğlanamsa, mənim oğlanlarım da vətənpərvər olmalıdır. Mən necə səhərsi günü övlad verə bilərəm vətənə xidmət eləməyə? Necə verə bilərəm? Necə də, hörmətli Ali Başkomandan, verə bilmirəm. Verməyəcəm də. Nəyə görə? Bugünkü gündə o 2 igidin atasına əgərsə, İcra nümayəndəsi, kənd soveti, bələdiyyəsi, rüşvət istəyirsə, mən ona verə bilmərəm axı. O dövlətə mən necə xidmət etdirə bilərəm uşaqlarımı? Alınmır. Hörmətli Ali Başkomandan, bu Cəllabad rayonunun, Cəllabad rayonuna bir tədbir görün. Bu korrupsiya baş alıb gedir. Hörmətli Ali Başkomandan, korrupsiyanın qabağını alın. Bu günlərim, mənim yolum pis gündədir. Mən icra nümayəndəsinə şikayətimi bildirirəm ki, mənim yolum pis gündədir. Mənim 2 az yaşlı körpə uşağım məktəbə gedə bilmir. Nəinki mənim, nəinki sakinlərinin. Mən özüm günəşli sakiniyəm. Baxan yoxdur buna. Dəfələrlə mən şikayətlərimi bildirmişəm. Getmişəm. İcra nümayəndəsi mənə deyir ki, getməyidin, ağlım vardı, getməyidin. Cəllabadın icra nümayəndəsi deyir, ağlım vardı, getməyidin. Bəs mən getməsəm, o birisi getməsə, vətənə kimsə sadiq ola bilər. Mən bu bayrağın ortadakı bizim şəhidlərimizin qanıdır. Hörmətli Ali Başkomandan, bu Cəllabad haqqında böyük tədbirlər gördürün. Rüşvət xordular. Məmurları rüşvət xordur. Mən özüm səfərbərliyinə, Polad Həşimov şəhid olanda, mən özüm könüllü ərzəmlə daxil olmuşam orduya.
Tovuz döyüşləri gedə-gedə mən özüm könüllərcəmlə daxil olmuşam. 2 uşağı gözümün qabağına almışam, hörmətli Ali Başkomandan. Hər şeyi gözə almışam. Mənim nə atam var, nə anam var. İkisi də dünyasını dəyişib. Hörmətli Ali Başkomandan, sizə üzümü tuturam. Bu haqda böyük tədbir gördürün. Xahiş edirəm sizdən, artıq dərəcəsində. Məni izləyən, məni görənlər, bunu paylaşın ki, qoy dünya birliyi bunu hamısı görsün. Hamısı görsün ki bunu. Cəllabatda necə rüşvət xorluqlar var. Mansur Məmmədov məndən rüşvət istəyir. Faxı Cəfərov mənim kəndimin bələdiyyəsidir. Mənə torpaq görsədib, amma kağızım verməyib. Mənə deyir 50 dərəcən təyin elə sonra. Mənim 50 dərəcəm necə təyin edeyim? Nətər təyin edeyim? Mənə hərbiyə yararlı yazıblar. Hörmətli Ali Başkomandan, hörmətli məni izləyənlər, sizdən artıq dərəcəsində xahiş edirəm. Bir köməklik görsədim. Necə deyim, bir qazi kimi sizdən xahiş edirəm. Cəllabatda korrupsiya başalıb gedir. Hansısa bir qapını döyürsənsə, nəsə istəyirsənsə, deyir, getməyidin, ağlın var idi, getməyidin. Dəfələrlə mən Mansur Məmmədovun qəbulunda olmuşam. Mansur Məmmədov mənim telefonumu da daha açmır. Bir günləri getmişəm Mansur müəllimə demişəm ki, mənə yolumu çəkə bilmirsənsə, sən torpaq satırsan. Qara yar yolunun üstündən dəmir çıxardıb satıb. Buradan hal-hazırda Səbrabad rayonun bələdiyyəsi də icazə verib torpaq çıxardıb satırlar. Hara baxır bizim bu adiyyət orqanlarımız? Mənim 2 yaşlı körpəm nə yesin? Sentyabr, dekabr ayından gəlmişəm, nə yesin evinsində? Heç nəyi yoxdur yeməyə.